Salamu alaykum və salam və rəhmət olsun. Qardaş soruşur ki, bankda pul saxlamaq olar mı? Bank kartlarında pul saxlamaq olar mı? Həmçinin bəzi firmalar var, bankla elə bir ki, ittifaq qurur, ittifaq edir. Bank olaraq müəyyən kartlar verir və onlar da o kartları öz müştərilərinə təqdim edirlər. Müştəriləri e, o kartlardan alış-veriş etdiyi təqdirdə o kartlara Eləbi ki, bonuslar, xallar və yaxud müəyyən hədiyyələr gəlir. Bunun hökmi nədir? Qardaş, bu məsələnin hökmlü qaydır məsələnin kökünə. Bankda pul saxlamaq olar ya yox. Faizlə işləyən banklara istər oradan fayda istər almaora pul qoymaq olmaz. Aydındır? Şək yox ki, o firmada, o banklarda müəmmil eləyir. Oradan faiz alsan da günahdır, almasan da günahdır. Almasan, eləbi ki, ona kömək etmiş kimi san. Alsan da ki, faizdir. Çünki bank sistemi oraya qoyulan pullarla güclənir, fəaliyyət göstərir və ayaqda durur. Bankı bank edən cəmaatın pullarıdır. Şərə vəsili olmaq şərdir, harama vəsili olmaq haramdır. Və günah və savab baxımından da ana qaydaya əsasən al-vasailu laha hukmul gəyət. Al-vasailu laha hukmul gəyət. Vəsillərin hökmü qayələrlə eynidir. Yəni xeyirə elə bir vasitə olmaq üzrə xeyirdir. Şərə vəsiilə olmaq üzrə elə bir ki şərdir. Bir hal, bir hal alimlər istisna ediblər ki, əgər malını qoymağa başqa yer tapmasan, qorxsan ki, malların, pulların oğurlanar, gəlir götürmədən ora pul qoya bilərsən. Və bu da ümumi qaydalara əsasən bu qaydanı da dəlili var zikr edəcəm. Ad-darurat tubihul mahdurat, zəruriyət qadağaları aradan qaldırır. İkinci qayda: Ad-daruratu tuqaddaru bi qadriha. Zəruriyətdə icazə verilən şeydən ehtiyac olan qədər istifadə edirsən. Və üçüncü qayda da ki, irtikab al-xafd-dararin elə bir ki, iki zərərin ən yüngülünü götürürsən, ən yüngülünü seçirsən məcbur qalanda. Və <coughs> insanların elə bir ki, çoxluğunun o yoldan istifadə etməsi səni azdırmasın, səni yolundan elə bir ki, saxtırmasın. Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: "Vaqad fasaleleku ma harrama aleikum illa ma trudirtum bihi in kaseeran layudluna bi afwahim bighayri ilmin in rabbuke huve a'lemu bil mu'tadin" ve ila axir el ayah Allah Teala Enam suresinin 119. ayetinde buyurur ki 119 120. ayetinde buyurur ki halbu ki mecburiyet qarşısında istifade etməyini size icazəliyan halal olmaqla istisna etmişdir aytdı, yəni məcburiyyətdə belə şeylərdən istifadə edə bilərsən. Halbuki məcburiyyət qarşısında nədənsə, yəni bu şeylərdən istifadə etməyiniz sizə icazəli, yəni halal olmaqla istisna edilmişdir. Yəni bu özü istisnadır başqa şeylərdən. Olmazlardan bu istisnadır və Allah təala buyurur ki sizə haram buyurulanları Allah təala açıq aydın şəkildə sizə izah eləmişdir, bildirmişdir. Şübhəsiz ki çoxları şəriəti bilmədiklərindən, nəfslərinin istəklərinə uyaraq xalqı və özləri düz yoldan azırdılar. Rəbbinin həddi aşanları yaxşı tanıyır. Aydın qardaş, ona görə belə şeylərdən imkan qədər, gücün qədər çəkinmək lazımdır. Xeyr və bərəkət yalnız Allah subhanə və təalanın dəyikəlamına, nəsihətinə qul olmaqdadır. Kim başqa bir yerdə xeyir axtararsa, o insan özünə zərərdən başqa bir şey qazanmaz.